Dövrün görkəmli ziyalısı Həsən Bəzərdabinin 22 iyul 1875-ci ildə nəşr etdirdiyi Əkinçi qəzeti ilə ilk Azərbaycan milli mətbuatının əsası qoyulmuşdur. Azərbaycan mətbuatının banisi Həsən Bəzərdabidir. Böyük çətinliklərdən sonra o Bakıda ana dilində Əkinçi qəzetini nəşr etdirdiyi üçün icazə almışdır. Bu qəzetin ilk nömrəsi 1875-ci il iyulun 22-sində çapdan çıxmışdır. Əkinçi qəzetinin nəşri bütün Qafqazda əks-səda doğurmuşdur. 1875-77-ci illər ərzində fəaliyyət göstərmiş qəzetin 56 nömrəsi işıq üzü görmüşdür. Əkinçi qəzeti xalqın milli oyanışı, milli birliyin möhkəmlənməsində böyük rol oynamışdır. Qəzetin mütərəqqi ideyaları Rusiya hakim dairələrini narahat etmiş və 2 il sonra qəzet bağlanmışdır. Azərbaycan mətbuatının ilk müjdəçisi Əkinçidən sonra bu sahədə xeyli irəliləyiş olmuşdur. 19-cu əsrin sonunda Ziya 1879-cu il, Kəşgül 1880-ci il, Kasbi 80-90-cı illər qəzetləri nəşrə başlamışdır. 20-ci əsrin əvvəllərində Cəlil Məmmədquluzadə, Ömər Faiq Neymənzadə, Üzeyir Həzibəyev və başqaları yeni demokratik mətbuatın yaranması uğrunda mübarizə aparırdılar. Bu gərgin mübarizə öz nəticəsini verdi. Şərqi Rus 1903-cü il, Həyat 1905-ci il, Açıq Söz 1915-ci il, Azərbaycan 1918-ci il kimi demokratik ruhlu, milli qayəli qəzetlər meydana çıxdı. 1906-cı ildə Molla Nəsrəddin jurnalının nəşrə başlaması ilə Azərbaycan mətbuatında siyasi satiranın əsası qoyuldu. Azərbaycan öz müstəqilliyini bərpa etdikdən sonra bir çox milli mənəvi dəyərlərə qayıdış mətbuat sahəsində özünü göstərdi. Bugün Azərbaycanda yüzlərlə mətbu orqan, qəzet və jurnallar fəaliyyət göstərir. Ulu Öndər Heydər Əliyevin 1998-ci il 16 avqust tarixli Azərbaycan Respublikasında söz, düşüncə və informasiya azadlığının təmin edilməsi tədbirləri haqqında fərmanı ilə ölkədə kütləvi informasiya vasitələri üzərində senzura ləğv edildi. Azərbaycan Prezidenti İlham Əliyevin 2009-cu il martın sonunda imzaladığı sərəncamla Prezident yanında kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu yaradıldı. Fondun yaradılmasında məqsəd Azərbaycanda fikir, söz və mətbuat azadlığı şəraitinin yaxşılaşdırılmaq, o cümlədən buna xidmət edən kütləvi informasiya vasitələrinə böyük dəstəkdir. Ölkədə ilk mətbu orqanın əsası Həsən bəy Zərdabi tərəfindən qoyulmuş Əkinçi qəzetinin nəşrə başladığı 22 iyul tarixli 1991-ci ildən Azərbaycanda Milli Mətbuat Günü kimi qeyd olunur.